Bugün Bakı şəhəri Qaradağ rayonu Sahil qəsəbəsində yerləşən Şəhid Əl-Heydar Kazımov adına 228 sayılı tam orta məktəbin işığına, günəşinin şüasına, son zəngin kövrək sədalarına köklənib məktəbimizə təşrif buyuran hər kəsi salamlayıram. Ümumili liderimiz, ulu öndərimiz Heydər Əliyev deyirdi ki, müasir Azərbaycan gənci hər şeydən çox, hər şeydən artıq bizim xalqımızın, Azərbaycanımızın gələcəyini düşünməlidir. Biz çox şadıq ki, bugün məktəb olaraq, müəllim heyəti olaraq öz cəmiyyətimizə uzun illərdən sonra işğaldan azad edilmiş torpaqlarımızı ərmağan edən gəncliyin müəllimi, gəncliyin məktəbi. Buna görə çox şadıq. Ulu öndərimiz Heydər Əliyevin uğurlu siyasətinin davamçısı, sərkərdəmiz, Prezidentimiz İlham Əliyevin rəhbərliyi altında gəncliyimiz təbii ki, Azərbaycan xalqının milli, mənəvi dəyərlərinə sadiq qalaraq vətənpərvərlik ruhunda torpaqlarımızı azad etdi. Uşaqlar, sizi təbrik edirəm. Sizi həm təbrik edirəm ona görə ki, 11 illik təhsil pilləsini başa vurmuşsunuz. Həm təbrik edirəm ona görə ki, gəncliyin bariz nümunəsisiz. Azərbaycan gəncliyinin ifadəsisiz siz bugün. Sizə müstəqil həyatda uğurlar arzu edirəm uşaqlar. Yollarınız açıq olsun. Ali məktəblərə gedənlərə də uğurlar arzu edirəm. Peşə sənət dalı ilə gedənlərə də uğurlar arzu edirəm. Hər birinizi arzu edirəm ki, cəmiyyətimizdə böyük şəxsiyyətlər olaraq, böyük şəxsiyyətlərində demirəm, hər kəs məktəb direktoru olaraq qarşımıza çıxsın, hər kəs zavod müdiri olaraq, biznesmen olaraq qarşımıza çıxsın. Böyük şəxsiyyət deyəndə onu deyirəm, gəlsin bütün şəxsiyyət kimi, milli mənəvi dəyərlərimizə sadiq insanlar kimi qarşımıza çıxasız cəmiyyətdə. Sizə görə utanmayaq, sizə görə müəllim olaraq başımız aşağı olmasın. Deməsinlər, kim olub sənin müəllimin pis işlərinizə görə, yaxşı işlərinizə görə deyilsinlər ki, hansı məktəb bitirmişsiniz və siz də onda çox qürur hissi ilə deyəsiniz ki, 228 sayılı məktəbin məzunuyam. Bu arada müəllimlərimizi də təbrik edirəm, valideynləri də təbrik edirəm, amma bugünkü günün səbəbkarları bizim məzunlarımızdır. Təbrik edirəm uşaqlar.